Hamısı deklofenatdır. Bu 1 manat 50 qəpikdir. Bu 60 qəpikdir. Bu isə 5 manat 50 qəpikdir. Triakson. Pinakson. Ceftriakson, bonakson. Cefamet, ceftriakson. Rosafen, ceftriakson. Rosis, ceftriakson. Germanski, ceftriakson. 1 manat 40 qəpik 50 qəpik. O bizlər necə edir? Bunlar bu daha. Bu bunun qiymətini salırlar indi, amma bunlar 6 manat 80 qəpik. 7 manat 8 manat 50 qəpik. 7 manat 50 qəpik. 6 manat. Yəni ki ondan bir xəstəyə 5 dənə yazılan 40 manat. Yəqin ki, siz də apteklərdə bu cür qiymət uyğunsuzluğu ilə rastlaşmısınız. Eyni tərkibli dərmanların müxtəlif adlar altında fərqli qiymətlərə satılması, ayrı-ayrı firmalar tərəfindən bazarlara maya dəyərindən dəfələrlə artıq qiymətə verilməsi Azərbaycanda əczaçılıq sahəsinin tipik problemlərindən biridir. Bəzi yeni yaranan dərman firmaları bazara hakim olmaq üçün həkimlər və əczaçılarla iş birliyinə keçir. Müxtəlif fırıldaqçı üsulları alatırlar. 34 ildə aptek müdürəsi işləyən Yeganə Tağayevə deyir ki, bu problemin çıxış yolu odur ki, həkimlər reseptləri dərmanların adı ilə deyil, molekulasına görə yazsınlar və biz də o molekulada olan və xəstənin büdcəsinə uyğun dərmanları verək. Əslində həkimlər dərmanı yazmalıdır molekula ilə. Əczaçı burada nə istəsə verə bilər. Mən 34 ildə işləyirəm, mən hələ molekula ilə görməmişəm. Molekula ilə yazır ancaq İranlı həkimlər. Bu əhkamdır. Sonra indi təzə bir ayrı görə bəcərə dərmanlar çıxıb da. Meloxicam tərkibli. Nə istəyirsən onu verə bilərsən. Deməli həkim əslində molekula ilə yazır. Əslində molekula ilə yazılanda hə də tapırsan verirsən. Amma molekula ilə yazmayanda öz adını yazır. Deyir ki, ver, məsələn, pinakson ver. Yazır pinakson, antibiotik. Pinakson da tərkibi ceftriaksondur. Mən onu xəstəyə pinakson. Xəstə də deyir ki, yox, həkim nə yazıb onu verməlisən. Eləsi var gücü çatır verirsən, eləsi var gücü çatmır. Deyir, yoxum, deyirəm, gəl ucuzlusu var. Məsələn, rassisk var. Ceftriakson 50 qəpikdir. Nə bir söz demirəm. Bu məsələyə şəhər sakinlərinin də münasibəti bir mənalı deyil. Kimi qiymətlərdən narazıdır, kimi də dərmanların təsirsiz olmasından. Axır vaxtlar qiymətlər çox artıb, həddindən artıq artıb dərmanların. Keyfiyyəti nə bir söz demirəm. Bəzilər keyfiyyətsiz olur, bəzilər köhnə olur. Adam hissət ki, içir içəndə, amma həddindən artıq bahalaşıbdır. Müxtəlif qiymətlərdə dərmanlar olur, amma heç birinin heç bir xeyri də olmur. Yəni, keyfiyyətsiz dərmanlardır. Normal, pis deyil, amma daha yaxşı ola bilər. Biraz indirsələr, küçük çocuğum var, ona görə benim üçün daha yaxşı olacaq. Dərmanların qiymət məsələsi bizim respublikamızda problemdir. Belə ki, bir dərman bu aptekdə satılır. Məsəl üçün, liaton var. Bir aptekdə satılır 4 manat 60 qəpiyə, o biri aptekdə 6 manat 60 qəpiyə. Qiymət məsələsi bizim respublikamızda xaosdur. Keyfiyyət məsələsi isə, yenə deyirəm, məsələn, Almaniya dərmanları var. Rusiyadan gələn dərmanların çoxu keyfiyyətsizdir. Mənim əlaqəm var, mən analitik kimyasıyam, dərmanın keyfiyyətindən xəbərim var. Ona görə də xüsusilə su dərmanlarının çoxu keyfiyyətsizdir. Arzu eləyərdik ki, bu barədə bir sistem yaransın. Bəzi dərmanlarda normaldır, bəzilərində nə keyfiyyət var, nə də ki, beləncədə də qiymətlər çox bahadır. Əczaçı Yeganə xanım deyir ki, bəzən alıcılar bu kimi hallarla qarşılaşmamaq üçün diqqətli olmalı və əsasən dövlət qeydiyyatında olan apteklərə müraciət etməlidirlər. Digər tərəfdən artıq pul xərcləmək istəməyənlər dərmanı adı ilə deyil, əczaçıların da yardımı ilə molekul tərkibinə görə alıb istifadə etməlidirlər. Çünki dərmanın bahalı olması, onun keyfiyyətli olması demək deyil. Sadəcə istehsal və satış zamanı məhsulat daha çox xərc çəkilməsi səbəbindəndir. Məsələyə münasibət bildirən tibb elmləri doktoru Adil Qeybulla dərman bazarına dövlət tərəfindən nəzarət olunmasının vacibliyini qeyd edir. Bəzən mənşəyi bilinməyən, zavodu bilinməyən, təhsilləri o qədər yetərincə olmayan bu məsələyə biz məsul deyilik təbii. Amma hesab edirəm ki, dövlət reyestri olsa, dövlət farmakopeyası olsa artıq bu cür keyfiyyətsiz dərmanla Azərbaycan bazarının yol açmasına imkan olmayacaq. Yəni, dövlət farmakopeyası olmalıdır. İlk növbədə orada dünyada sınanmış, tanınan, məşhur firmaların dərmanları orada daxil edilməlidir. Ondan sonra isə müəyyən firmaların dərmanları da yoxlanışdan sonra orada daxil edilə bilər. Hər halda əhali keyfiyyətsiz və lazımsız dərmanlar almasın. Adil Qeybulla bazar iqtisadiyyatı şəraitində dərman bazarında qiymətlərin tənzimləməsini mümkünsüz sayır. Qiymət məsələsi, biz apteklərin qiymət məsələsini tənzimləmək çətin. Bazar iqtisadiyyatında administrativ üsullarla tənzimləmə özünü doğrultmur qətiyyən.
Çünki aptek o dərmanı alır hardansa və o bazarda onun üzərində 18% və öz gəlirini qoyur və satır. Siz dərmanların qiymətinə baxsanız, bu gün onlar iki cür fərqlər. Bəzi apteklərdə bir kateqori ucuz, bəzilərində bu. O nə ilə əlaqədardır? Çünki bəzi apteklər həmin dərmanları gətirən firmaların öz nəzdindədirlər. Onlar o depolardan daha ucuz alırlar onu. Amma bəzi apteklər isə depolardan bahalı deyib ki, olan dərmanlar biraz baha çıxır. Hər halda bazar iqtisadiyyatı məsələlərə müdaxilə düzgün deyil. Ekspert Azərbaycana xaricdən idxal olunan dərman preparatları arasında Avropadan gələn məhsulların daha keyfiyyətli olduğu qənaətindədir. Azərbaycana Avropadan da dərmanlar daxil, Rusiyadan və yaxın şərqdən dərmanlar daxil olur və uzaq şərqdən də dərmanlar daxil olur. Bu dərmanların içində açığı biz olaraq tətbiq elədikdə görürük, keyfiyyət parametrləri aşağı olan da var. Nisbətən yuxarı olan yaxşı keyfiyyətli dərmanlar da var. Avropa istehsal olan dərmanlar daha keyfiyyətlidirlər.